Sevimli balaca balalarımıza xoş xəbərimiz var. Azərbaycanın səsi Bala 3 artıq start verdi. Əziz istedadlı balalarımız, əgər özünüzdə istedad görürsünüzsə və özünüzə güvənirsinizsə, onda Azərbaycanın səsi Bala 3 yolunuzu gözləyir. Balaca istedadları üzə çıxaran Azərbaycanın səsi Bala 3 tezliklə ekranlara gəlir. Layihənin rəhbəri Kənan bəy Çelik artıq qeydiyyatların başlandığını da xəbər etdi. Azərbaycan Səsi Bala 3 başlayır tezliklə. İnşallah yanvar ayından sonra efirde olacağız. Çok güzel dekor var. Dünya standartlarına uygun. Yaxşı, bəs görəsən Azərbaycanın səsi Bala 3-də. Bu dəfə münsif kürsüsündə kimlər oturacaq? Münsifler şu an tam olarak diyebilmeyeceğim. Münsifler arasında seçimler var. Onları seçim yaptıktan sonra açıklama yapabilirim. Şu an yapabilmeyeceğim. Müsahibə zamanı Azərbaycan səsi 2-nin qalibi Aydan İlxaszadə də gözümüzə dəydi. Şimdi geçen yılki Azerbaycan Sesi Bala 2 yarışmasının galibi Aydan benim yanımdadır. Danış Aydan, yarışmadakı qalibiyyətindən sonra fəaliyyətin nə yerdədir? Hələlik imtahanlara hazırlaşıram. Hazırlaşmaqla da tədbirlərdən geridə qalmıram. Yaşıdlar arasında tanınan Aydanı siz yaxın günlərdə Türk Vision Balada görəcəksiniz. Türk Vizyona da hazırlaşırıq. Demək olar artıq tam hazırıq. Mahnının bəstəsi Nailə Mirməmmədliyə aiddir. Şairi isə Abdullah Qurbani. Odur ki, əziz balalar, sizin də artıq istedadınızı nümayiş etdirib tanıtmağa şansınız var. Yetər ki, yolunuzu Azərbaycan səsi Bala 3-dən salasınız. Uşaqlara da tövsiyə edirəm ki, qatılsınlar. Yəni uduzmayacaqlar, udarlar. Birinci yerin qalibi Aydan İlxaszadə! Şərtlər isə çox asandır. Layihə rəhbəri Kənan bəyin dediyi bu nömrələrlə əlaqə saxlayıb qeydiyyatdan keçmək yetərlidir. Haftanın 5 günü veya 6 günü 6050 680 8330'a senk vursunlar. Yarışmaya katılsınlar, kaydiyattan geçsinler. Kaydiyat yanvarın 10'una kadar devam ediyor. Yanvarın 10'una kadar